Hələ məclisimiz başlamayıb. Amma baxdım ki, bizim kamerman dostlarımız, rejissor dostlarımız məsləhət gördü ki, həmişə özünün sənətdə dəstixəti ilə seçilən, mən ona kamansız kaman ustası Qədir deyirəm. Və bugün Biləsivarda özünün studiyası olmaqla bərabər həm də gözəl mahnıları aranjman eləyən Rizvan qardaşımız baxdım ki, imkan var nəysə bir şey yazdırmağa və böyük məmnuniyyətlə tam dəqiqələri buraxıram onların ixtiyarına. Onların ifasını dinləyək, hələ vaxtımız var. Biraz sonra isə məclisimizi başlayarıq.